Salam. İnfa Şirinalının növbəti gəlciz limanında eşçi şirkətinin son modellerinden olan OneWay smartfonudur. Smartfon ile tanış olmazdan əvvəl onunla birlikte gələn komplektasiyaya nəzər salaq. Burada elektrikdən qidalanma için qurğu, USB mini USB şnur, eşçi qlaqları və eləcə də telefonla tanışlıq için manual diski vardır. HTC One V 3.7 düğümlük 480x800 piksel LCD ekran, Qualcomm Snapdragon 1 GHz prosesör, 512 MB RAM ve 4 GB daimi yaddaşa malikdir. Eləcə də siz SD kart köməyi ilə bunu daha 30 GB artırmaq imkanınız vardır. Telefonun üst aşağı hissəsində 3 düymə yerləşdirilmişdir ki, bu da geriyə menyu və aktiv tətbiq etmələr düyməsidir. Yuxarı hissədə qulaqlıqlar üçün giriş və telefonun söndürülüb yandırılma, eləcə də blokdan salıb çıxarılma. Sağ yuxarı hissədə səsin azaldılıb azaldılma düyməsi. Sol aşağı hissədə isə micro USB girişi vardır. OneWay modeli 720p çəkiliş imkanlı 5 megapiksel kamera və LED texnologiyalı işıqlandırıcı ilə təchiz edilib. Aşağı hissədə isə siz Beats Audio texnologiyalı səs kolonkasını görə bilərsiniz. Eləcə də aşağı hissəsində siz micro SD girişi və SIM kart girişi əlavə edə bilərsiniz. Lakin ümumi korpus olduğundan burada siz bateriyanı elde etmək imkanınız olmayacak. Dizaynına kənardan baxdıqda aşağı hissəsinin bir qədər dalğavar olduğunu görürsünüz və bu da telefona öz gözəlliyini verir. Burada eyni ekranlı Lumia 800-də müqayisə etsək, gördüyünüz kimi OneWay modeli bir qədər nazikdir və bir qədər dizaynına görə maraqlı görsənir. Və üstlərdə isə demək olar eyni görsənirlər. OneWay smartfonu Android 4.0 əməliyyat sistemi ilə təchiz edilib və hal-hazırda burada HTC Sense UI quraşdırılıb. Bunu da biz düzəlişlərdən daxil olub baxa bilərik. Və gördüyünüz kimi hal-hazırda 4.03 Android Ice Cream Sandwich əməliyyat sistemidir və HTC Sense UI-ın 4.0 versiyası quraşdırılıb. Bunu menyuya da daxil olub görmək olar. Eləcə də burada Sense UI-ya aid menyuda aşağı hissədə bütün son istifadə etdiyimiz, eləcə də yüklədiyimiz tətbiqlər. Yuxarı hissədə isə düzəliş, Play Store, yəni bu Google Play, eləcə də axtarış funksiyaları vardır. Biz isə bir qədər əvvəl qeyd etdiyimiz 5 megapiksel kameranı test edək. Gördüyünüz kimi şəkillər aynı anda çəkilir və video çəkiliş də siz xüsusi düyməyə basmaqla aça bilərsiniz. Yəni bu da digər smartfonlarda olduğu kimi foto və video çəkilişi arasında keçid etmədən birbaşa buradan seçimi edə bilərsiniz. Və çəkdiyiniz həm şəkil, həm videoları qaleriyaya daxil olaraq buradan biz baxaq. Burada gördüyünüz kimi şəkil bütünlüklə 3.7 düyümlük ekranda açılır və bu da həm foto, həm video baxarkən tam ekranda açılaraq rahat baxım imkanı yaradır. Bundan əlavə də siz istədiyiniz tətbiq etməni Google Play-dən yükləyərək rahat istifadə edə bilərsiniz. Və hal-hazırda Android əməliyyat sistemi üçün Azərbaycanda bir çox Azərbaycan dilli tətbiq etmələr mövcuddur. Və Android 4.0 əməliyyat sisteminin əsas funksiyalarından biri olan multitasking burada siz açdığınız tətbiq etmələrin siyasidir və
One V smartfonunda da sağ hissede yerleşmiş bu düğme istifadə ederek siz aktiv olan tətbiq etmeleri sol hissedeye sürüştürerek bağlayıp eləcə də üstüne tıklayarak açığa bilirsiniz. Və hazırda biz bunu da bağlayıq və gördüğünüz kimi burada artık aktiv tətbiq etmelerin olmadığını göstərir. HTC One V smartfon hakkında bu kadar. Ve satışa geldikdə onu bildirmek istedim ki One V smartfonu hem Azerbaycan'da hem de dünya üzere bugünlerde satışa bırakılıb ve Azerbaycan'da bugün olan kıymeti 359 Azerbaycan manatıdır. Ve siz bu smartfonu şehrin mağazalarından elde edə bilirsiniz. İzmir olsun size smartfonu HTC şirkətinin Azerbaycan'da resmi ekskluziv distributoru Caspian Mobile təqdim edib. İnfosiz jurnalının sosial media kanallarını izləməyi unutmayın. Sağ olun.